Mən Səməd Xiləli bu rəvayətimi Kaluqa zonunda olan qardaşlarımıza həsr edirəm. Salam olsun hər kəsə, çıxsa yadımdan nəsə, düz çıxmaz yadımdan, qardaşlarım adımdan. Bir də rəvayət eləyim, maraqlı söhbət eləyim. Nə varsa qismətdədir, hər biri qürbətdədir. Onları yad eyliyim, qəlbini şad eyliyim. Xaçmaz damam etdi, sözündə konkretdi. Haqqa tərəfdar olur, Tanrı ona yar olur. Həyatı tamam başqadır, yaxşıya patdeş qadır. Rasiya qaz ondadır, diqqətimiz ondadır. Bunu bilirəm şifahi, köməkin olsun ilahi. Paşolkadan var isi, valeh edir hər kəsi. Doğru dürüst sözü ilə, fəxr edir gözü ilə. Elə o da hörmətlidir, kəlməsi hikmətlidir. Allah canın sağ eləsin, üzünü hər an ağ eləsin. Dərdi bəla görməsin, nə dərd nə qəm bilməsin. Bərdəli Ruslan da var, elə gözəl insan da var. Dadaş da var qardaşı, doğma ürək sirdaşı. Bunlar iki qardaşdılar, Mamedlə yoldaşdılar. Güclü xilebnikdilər, həm də patennikdilər. Ondan uzaq qəm olsun, həyatda möhkəm olsun. Dostluğa, qardaşlığa, o hətta yoldaşlığa. Sadiq olan adamdır, gərəkdiyim məqamdır. Dadaşı da saldım yada, sözünü deyəndir o da. Kəlməsi var dəyərli, qılınc kimi kəsərli. Gərəkdiyim məqamıdır, düz aləmin adamıdır. Bu cür atmosferdədir, hər üçü bir yerdədir. Kaluqanın zonunda, axırında sonunda. Çıxarlar azadlığa, başlayarıq şadlığa. Sağda ömür sürərlər, azad həyat görərlər. İlahidən diliyirəm, bunu mən arzu eləyirəm. Var qəşəm kanlar riski, sevir həyatda riski. Qorxu yoxdur gözümdə, o da deyir öz sözündə. Yaxşılara dayaqdır, vətəndən çox uzaqdır. Sözündən dönməz geri, amma qəribdür yeri. Uzaqdır qardaşından, dostundan, sirdaşından. İsi pasolka qardaşım, canım gözüm sirdaşım. Padennikdir qəşəmin, üzvüdür bu aləmin. Qəlbimizdədir adı, qəşəm İvanovdadır. Həyat acınacaqlıdır, qapısı üzünə bağlıdır. Gün gələr azad olar, görən onu şad olar. Adı çəkilən kəslərin, hər an eşidək səslərin. Hər dəfə gülsün üzü, təmsil edirlər düzü. Üzülməsinlər daha, əl açıram Allaha. Açsın bağlı qapuzu, azad görək hambuzu. Yenə yığılın cəm olun, həyatda möhkəm olun. Qorusun süzü tarı, hər kəsin etibarı. Var süzə hər bir zaman, hamıya olursuz təkən. Mənim yazdığım sözü, Mamed qardaşım özü. Təşkil edib sizi üçün, xoşdur demək bizi üçün. Təşkil